yine de söz müqəddəs Quran ayında Quranındır. Heydər məscidinin müəzzini, dərli ilahiyyatçı Rızayev kardeşimi dəvət edirəm. Rıza müəllim, buyurun. Rıza müəllim, hoş geldiniz. Şərəf verdiniz. İnşallah yaxşısınız. Allah razı olsun. Maşallah, artık yüzlerle, deyə bilmərəm, günah olar, minlerle, on minlerle insanlar Quran sədalarını sizin avazınızla dinlədikcə ruhların necə bəzədiyini sosial şəbəkə vasitəsilə bizimlə görüşəndə açıq şəkildə bəyan edirlər. Söz Quranındır. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم يسألونك عن الأنفال قل الأنفال لله والرسول فاتقوا الله وأصلحوا ذات بينكم وأطيعوا الله ورسوله إن كنتم مؤمنين إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم وإذا تليت عليهم آياته زادتهم إيمانا وعلى ربهم يتوكلون الذين يقيمون الصلاة ومما رزقناهم ينفقون صدق الله العلي العظيم. Kardeşim, səsinizə, nəfəsinizə, elminizə, imanınıza bərəkət. Bu gözəl Quran sədalarını və xitabən oxuduğunuz bu mübarək ruh sahiblərinə ki, xitabən oxudunuz. Mən bunu vətənimizin, bu müqəddəs ayəni vətənimizin, dövlətimizin bütövlüyü uğrunda canını fəda etmiş, müqəddəs vətən şəhidlərinin qazi olub, şəhid olmuş vətən igidlərimizin əziz ruhuna ehsan etdik. Rəbbimiz inşallah xəbərdar etsin. İnşallah sabah görüşmək dualarımla sizdən ayrılıram. Allah'a əmanət olun. Yaxşı ki varsınız. Allah sizi qorusun. Minnətdaram. Təşəkkür edirəm. Allah.